Hörmətli izləyicilərimiz, sarayın mərkəzində, tam mərkəzində. Bax, bir dənə villa tapmışam sizin. Bax, marşrut qapısından keçib. Gəlin, hörmətli izləyicilərimiz. Bu villa 5 otaqlıdır, hörmətli izləyicilərimiz. Sarayda ən sentr yerdə yerləşir. Paket kupçalıdır. Bu villa tez satılacaq, tam dolu əşyalı satılır. Maşallah içəri girəndə dekorlar, güllər, adamı cəlb edir, hörmətli izləyicilərimiz. Burada əziyyət var. Şəxsi özünə tikilmiş villadır, hörmətli izləyicilərimiz. Gəlin, 3 sotun içində yerləşir, hörmətli izləyicilərimiz. Vav, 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 hörmətli izləyicilərimiz. Bir dənə villanın görünüşünə baxın. Bir dənə görünüşünə, hörmətli izləyiciləri. Baxın, görün gözəlliyə. Hörmətli izləyicilərimiz, jalüzdən qapısı. Bax, burada dekorativ işıqlanma sistemləri, gülləri. Hörmətli izləyicilərimiz, evin görünüşünü götürün, yaxşı düşür. Super bir dənə variantdır da. Paket kupça, tam dolu əşyalı. Qardaş, bir dənə pal-paltarını götürürsün. Gəlin ki, hörmətli izləyicilərimiz, villamızdan tanış olmağa. Villamızda bir də çöldə bir dənə belə gözəl bir setkası var. Qızılı işləmələrlə məhəccəri. Buradan mətbəxdən də giriş var. İndi hörmətli izləyicilərimiz qeyd edəcəm. Burada naharınızı edirsiniz. Bu villa xüsusi bir təklifdir. Bu qiymətə, bugünkü bazar qiymətində ev yoxdur. Qapısından asfalt, marşrut qapısından keçir. İdeal bir variantdır, hörmətli izləyicilərimiz. İnşallah bu villanı kim alacaqsa, tam dolu əşyalı villa. 5 otaq. Təcili satılır, təcili. Burada hörmətli izləyicilərimiz, bax, bir dənə burada gözəl bir dənə şkaf var. Görürsünüz, tam gözəl bir dənə şkafdır. Sağda istipol da, hörmətli izləyicilərimiz. Vav, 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 hörmətli izləyicilərim. Mən belə bir gözəl ev hələ görməmişdim, hörmətli izləyicilər. Gəl keç buradan. Qəşəng, qəşəng, hörmətli izləyicilərimiz. Bu villa satılacaq. Tam dolu əşyalı, 5 otaqlı villada nə görürsünüz? Bütün əşyalar saxlanılır. Əşyalı qəşəng bir qiymətə satılır, hörmətli izləyicilərimiz. Bax, bir dənə belə bir variantdır. Gəl, hörmətli izləyicilər. Burada bütün birinci mərtəbə istipoldur. Keramik. Burada mətbəxi, qəşəng bahalı bir dənə mətbəxi. Burada da masası var. Gördüyünüz bütün əşyalar saxlanılır, qeyd edirəm. Buradan çöldən bir dənə zəhmət olmasa göstər. Buradan çöldən çıxış var, hörmətli izləyicilərimiz. Buradan qəşəng oturursunuz, səhər naharınızı çöldə qeyd edirsiniz. Günorta istəyirsiniz, samovarınızı qoyun, istirahətinizi eləyin. Hörmətli izləyicilərimiz, birinci mərtəbədə bir zal, bir mətbəx, bir də sanuzeli var. Sanuzeldə xüsusi olaraq bütün hamam aksesuarları, hər bir şey var hazır. Niyə görə hörmətli izləyicilərimiz şəxsi özünə tikilmiş evdir, villadır, villa. Baxın, bu gördüyünüz şkafda, şifaniyədə saxlanılır. Şöyle keçək, hörmətli izləyicilərim. Keçək. Bu villa tez satılacaq. Bu villa tez satılacaq. Hörmətli izləyicilərimiz, işıqlanma sistemləri super. Mərtəbələr arası monolit betondur, hörmətli izləyicilərimiz. Bir dənə yataq otağı buradadır. Baxa bilərik. Qəşəng, qəşəng. Evet, burada hörmətli izləyicilərimiz, sağda bir. Bütün bu mebellər, bütün hörmətli izləyicilərimiz, mebellər içəridə qalır. 165 min manata təklif olunur. Yəni bu qiymətə 5 otaqlı villa yoxdur. Kondisionerlər də qalacaq. Kondisionerlər var, hörmətli izləyicilərimiz. Hər bir şeyi saxlayıb, pal-paltarı götürüb gedir. Yəni 5 otaq bu qiymətə villa yoxdur. Gəl keç bura. Baba, bir dənə çək, bir dənə duş kabinasını çək. Bir dənə bura çək. Baba, hər bir şey. Bax, ən bahalı duş kabinasıdır. Yaşayış olan villadır. Hörmətli izləyicilərimiz, münasib bir qiymətə satılır. Bir dənə villa otağı burada. Baxa bilərik, qəşəng, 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 hörmətli izləyicilərimiz. Burada otağa ümumi şifanerlər var. Qardaş, ona görə mən götürmürəm. Hər bir şeyini qoyuram. Pal-paltar əşya götürüləcək ancaq. Hörmətli izləyicilərimiz, bir dənə böyük yataq otağı buradadır. Bu lap böyük yataq otağıdır. Gördüyünüz şifanerlər hamısı saxlanılır. Görürsünüz, bahalı şifanerlər, bahalı dəstir. Qiymət yenə qeyd edirəm, əşyalı 165 min manata satılır. Real alıcılar buyursunlar, bu villanı əldən qaçırmasınlar.